2020-ci il iyulun 22-si səhər saat 8 radələrində Corat qəsəbəsindən Sumqayıt şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasına çoxsaylı bıçaq xəsarətləri ilə Aygün Müseyib adlı şəxs gətirilib. Üzərində cərrahi əməliyyat aparılıb. Hamilə vəziyyətdə olan qadının həyatı həkimlərin səyi nəticəsində xilas edilib. Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 29,120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla müəyyən edilib ki, Abdul Əskərov qonşusu Natiq Müseyib ona olan pul borcunu qaytarmadığı üçün İyulun 22-si səhər saat 8 radələrində bıçaqla silahlanıb 479 nömrəli evə gedib. Həyata daxil olaraq qonşusunu bir neçə dəfə səsləyib. Çağırdıqdan sonra yataq otağına açılan pəncərədən Aygün Müseyibin iradəsi ziddinə içəri daxil olub. Aygün Abdul Əskərova bir neçə dəfə hamilə olduğunu söyləsə də buna məhəl qoymayıb, onun başına zərbələr indirib. Seksual xarakterli hərəkətlərindən yaxa qurtarmaqdan ötürü qadın həyata qaçıb. Qonşuları çağırdığından Abdul Əskərov cinayət əməlini başa çatdıra bilməyib. Qisas məqsədi ilə ona çataraq qadına çoxsaylı bıçaq zərbələr endirib. Zərər çəkmişi öldürmək istəməsinin qarşısını alan qonşusu Əlabbas Abbasova kəsici alətlə xəsarət yetirib və hadisə yerindən uzaqlaşıb. İş üzrə dindirilmiş Abdul Əskərov bildirib ki, ailə üzvləri ilə birlikdə Corat qəsəbəsi ev 478-də yaşayıb. Qapı qonşusu olan Natiq Müseyiblə 2014-cü ildən problemi olub. Natiqin həyat yoldaşı Aygünün bacısı ilə nişanlı olub. Atasından qalan 4 sot torpaq sahəsini 48 min manata satıb, yaşma bağlarında 30 min manata 6 sot torpaq alıb və qalan 18 min manatı Natiqə verib ki, ona ev tiksin. Lakin sonuncu evi yarımçıq tikib. Buna görə də aralarında mübahisə yaranıb. 2020-ci il iyulun 22-sində qisas almaq məqsədi ilə bıçaqla silahlanaraq Natiqin yaşadığı evə gəlib. Onu səsləsə də cavab verən olmuyor. Qonşusunun gizləndiyini zənn edib, evin arxa tərəfinə keçib və pəncərədən içəri daxil olub. Yataq otağında Natiqin həyat yoldaşı Aygünü və onun 3 övladını görür. Uşaqlar qorxub çölə qaçıblar. Qadın yoldaşının evdə olmadığını söylədikdə əlindən tutub yumruqla kürəyinə zərbə indirib. Həyata qaçan qadına çatıb cibindən çıxardığı bıçaqla onun boyun nahiyəsinə çoxsaylı zərbələr indirib. Təqsirləndirilən şəxs əlavə edib ki, qonşusunun evinə girməkdə məqsədi Natiqi bıçaqlamaq olub. Həyat yoldaşının hamilə olduğunu bilməyib. Ona qarşı seksual xarakterli hərəkətlər etməyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Abdul Əskərov cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 17 il müddətinə azadlıqdan məhrum edilib.